Məşhur aktyor Bəhram Bağırzadə özünə gəlib və həkimlərin suallarına cavab verib. Bu barədə Haqqı Naza, Planeta, Parni İzbaku teatrının rəhbəri Tahir İmanov məlumat verib. Tahir İmanovun sözlərinə əsasən Bəhramın müalicəsində müsbət dinamika davam edir və bütün tibbi göstəricilər normaldır. Qeyd edək ki, Bəhram Bağırzadə 13 iyun tarixində Mərkəzi Gömrük Hospitalının reanimasiya şöbəsinə yerləşdirilib.